Nəvə surəsi yerin izahatı ilə başlayır. Ələm nəcəlil arda mihədə, məyər biz yeri döşək, vəl cibələ əvtədə, dağları isə onlara bir dirək etmədikmi? Quranın təsvir etdiyinə görə yer kürəsi hərəkətdədir və dağlar bu hərəkətin nəticəsində hərəkət zonalarını birləşdirir. Coğrafi terminlə desək, yer səthi tavalarının hərəkəti nəticəsində dağlar meydana gəlir. Bunların ikisi də eyni mətndə təsvir edilir. Və ərəbcədə yer kürəsi qadın cinsində, dağlar isə kişi cinsindədir. Yer kürəsi eyni zamanda yeni yaranışa rəvac verir və buna görə də ayədə mihədə deyilir. Məhəd sözü beşik mənasına gəlir. Kişilər ailənin qoruyucuları, stabilliyin, təmkinliyin, sülhün təmin ediciləridir. Allah ayədə yer kürəsi və dağları cüt şəkildə birlikdə təsvir edir. Növbəti ayədə isə insanları cüt yaratması barədə danışır. Və xaləqnəkum əzvəcə, biz sizi cüt yaratdıq deyir. Bu mükəmməl bənzətməyə diqqət etmişsinizmi? İlk öncə bənzətmənin birinci tərəfinə baxaq. Yer kürəsi və dağlar birlikdə cütlük şəklindədirlər. Çox böyük ərazilər gördükdə orada ən gözə gəlinmiş şey dağlar olur. Göy üzünə nəzər yetirdikdə isə sonsuz mavi səma var və bu səmada ən mükəmməl, gözə çarpan şey isə günəşdir. Allah mövzuya böyük yer kürəsi və ona bitişik olan dağlar ilə giriş edir. Yaratdıqlarını cüz şəkildə olduğunu izah edir. Və Allah Azzə və Cəllə növbəti ayədə isə biz sizi cüt yaratdıq deyərək insanları kişi və qadından olaraq cüt-cüt yaratdığını ifadə edir. Bir sonraki ayələrdə isə və cəalnəl-leylə libəsə və cəalnən-nəhara məaşə biz gecəni hər şey bürüyən örtü etdik, gündüzü isə ruzi qazanmaq vaxt etdik deyir. Bu ayələrdə isə o, qadın və kişi cütlüyünü və gecə və gündüz cütlüyünü xatırladır və bu iki cütlüyü müqayisə edir. Mükəmməl izahat və bənzətmədir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.